5 noyabr 2023-cü il saat 14:10-adək olan ən vacib xəbərlərə İmedia Xəbər Kanalında İntiqam Valıxoğluun təqdimatında baxırsınız. Noyabrun 5-də saat 12:00-dələrində Tərtər rayonu Təpəkənd kəndinin minalardan təmizlənməyən ərazisində mina partlayışı baş verməsi ilə bağlı polisiə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin yaydığı məlumata görə rayonun Seyidli kənd sakini 1965-ci il təvəllüdlü Hüseynov Asif Novruzov oğlu ayağından xəsarət alıb faktla bağlı araşdırma aparılır. Sevdiyi qızın e, videosunu dostunun telefonunda görən gənc isə dəhşət saçıb. Cəlləbat rayonunda 2003-cü il təvəllüdlü Loğman həmkəndiləri Cəlal və onun əmisi oğlu Kazımı öldürməyə cəhd edib. Telegraf kommunaldıtdığı məlumata görə Loğman yetkinlik yaşına çatmadığı dövrdə həmkəndilisi Cəlalı mobil telefonda özündən xəbərsiz sevdiyi qızın da görüntüləri olan videonun olduğunu öğrendikdə həmin video çəkilişinin mobil telefondan silməsi ilə bağlı 30 sentyabr 2021-ci ildə Cəlləbət rayonunun kənd ərazisində söhbət edib. Sözü gedən məsələ ilə bağlı ə, deməli cinayət işi açılıb, cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Loğman ittiham üzrə özünü təqsirli bilib və bildirib ki, zərər çəkmiş şəxslər Cəlal və Cazım həmkəndliləri də onlarla Münasibəti yaxşı olub, ədavət və düşmənçilikləri yoxdur. Bundan başqa, həmkəndlim Əsədlə qohumluq münasibətim də var deyə bildirilib. E, və kifayət qədər, belə deyək, dəhşətli bir cinayətə necə deyirlər, qarşı salınıb hər halda. Türkiyədə keçmiş prezidentliyə namizəd Kemal Kılıçdaroğlu, ana müxalifət olan Cümhuriyyət Xalq Partiyasının sədr kürsüsündən imtina edib, 13 ildən sonra Ankarada keçirilən səsvermədə lazımi dəstəyi ala bilməyib. Müxalifət qüvvələrinin Yeni lider isə Manisa vilayətindən olan millət vəkili Özgür Özel olub. Xankənddə zəfər paradına hazırlıq işləri görülür. Artıq bununla bağlı görüntülər sosial mediada yayılıb. Noyabrın 16-sında Azərbaycan da gözlənən hava şəraiti açıqlanıb. Yəni səbəhə Bakıda və Abşeron yarmadasında hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz olacağı gözlənilir, amma ümumilikdə elə də kifayət qədər Ə, yəni münasib uyğun bir hava şəraitidir. Lənkəranda isə avtomobildə çalışan gənclər yuyulmaq üçün verilən maşını götürərək şəhər ərazisində sürətlə idarə eliyiblər və yağışlı hava şəraitində avtomobil idarə etmədən çıxaraq qəzaya düşüb nəticədə avtombildə ön sərnişinə oturacağında əyiləşən 17 yaşlı İsmail Xansuvarlı hadisə yerində ölüb, avtomobili idarə edən 23 yaşlı Taleh Abdullazadə ağır xəsarət aldı. Ötən gün Ağdamın Qarabağ klubuna 7-1 hesabı ilə məğlub olan Gəncənin kəfəs komandasının baş məşqçisi Azər Məmmədov istifa verdiyini açıqlayıb. Bu arada Bakıda və Abşeron yarımadasında hazırda duman və toz ıı, müşahidə olunur və ıı, Milli Hidrometrologiya Xidmətinin rəisi Nazim Mahmudov Qafqaz İnfo-ya bildirib ki, duman sinoptik ıı, deməli şəraitlə əlaqədar olaraq payız fəsli üçün xarakterik olaraq atmosfer hadisəsidir və havada müşahidə olunan toz meteoroloji şəraitlə əlaqədar transsərhəd xarakterlidir. E, deməli, Mahmudovun sözlərinə görə dumanlı və tozlu hava şəraiti Noyabrın 5-i gün ərzində davam edəcək. Şəmkirdə soyuducu anbarda yanğın olub. Şəmkir rayonunun Bayramlı kəndində ümumi sahəsi 700 kvadrat olan soyuducu anbarının yanar konstruksiyası 30 kvadrat sahədə yanıb və Fövqəladə hallar nazirliyinin məlumatına görə yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Dəyərliz izləcilər, bir də sonda bir məlumatı diqqətinizə çatdırım. Yeni ildən hansı ə, deməli artımlar gözlənir? Bax bununla bağlı TikTok səhifəmizin yuxarısında link keçid qoymuşuq. İndi sizə o linki də təqdim edirəm. Baxın. Görürsüz bu bizim TikTok səhifəmizdir. Burada yazılıb: "Yeni ildən hansı artımlar gözlənir?" Aşağısından da YouTube linki var. Mənim səhifəmdə var aşağısından YouTube linki. Bax o linki vuraraq bütün suallarınıza, hərbiçilərin 80 manatından tutmuş, ə, uşaq pulu, sosial yardım vəsait, bütün yeni ildən nə artımlar olacaq, ümumiyyətlə nələr olmayacaq, əmək haqqı, orta aylıq əmək haqqı, pensiya vəsait, bütün suallara həmin o linkdə cavab tapa bilərsiniz. Təşəkkür edirəm.